Düşünmüyorum. Tamam. Deməli, neyləyim? Daxil oldum CSS-in içərisində və CSS faylımı ders7.css-imi səhifəmə əlavə etmiş oldum. Aydındır. Deməli, neylədim? Bir Evet. ədəd HTML şablonu yarattım, bir ədəd CSS faylı yarattım. Və CSS qovluğunun içərisində. Sonra bu CSS faylı ilə bu HTML faylını bir-birinə birləşdirdim. İndi başlayaq ölçüdən. Ölçülərdən danışaq. Görək, bu ölçülər nədir? İlk olarak divlər üzerinde test edirik ve bunun fark eləmir de div üzerinde veya herhangi bir element harda olursa olsun. Yani tege, hansı tege istəyirsiniz, tətbiq edə bilərsiniz. Bu CSS komandaları bütün teglere tətbiq oluna bilir. Təbii ki, şəkilə font size vermək mənasızdır. Onu yəqin ki bilirsiniz. Çünkü şəkilin yazısı yoxdur. Font size yazılara kiçik məntiqi yanaşma ilə Liboy teglərə təyin etmək olur. Demək olar ki, 90% elementler bir-birinə əlavə olunur. Sadəcə yazı elementleri təbii ki, videoya əlavə oluna bilməz. Çünki videonun yazıları olur. Yazılar olur, paketin içərisində olduğuna göre onu siz artıra bilməzsiniz. Aydındır? Div yazıram, bir ədəd div. Div yazdıqdan sonra divə mən klas verirəm. Mən CSS-də tövsiyə edirəm ki, elementlərə style vermək istəyirsinizsə, onu klaslar vasitəsilə verin. Bu sadəcə mənim tövsiyəmdir. Yəni bu məcburiyyət deyil. Çünki nəyə görə mən belə bir özümdə paylaşım eləmişəm. ID-ləri JavaScript-də istifadə edirəm. ID-ləri. Klasları isə CSS-də. Və heç vaxtı qarışmır. Bəzən ID-nin qiymətini, bəzən klasın qiymətini dəyişməli olursan, o zaman qarışdırma əməliyyatı baş vermir. Bildiniz necə? Məsələn, bunun ID-si bayağı A idi. JavaScript-də bir əməliyyat apardım, bunu B elədim. Əgər mən style-da B üzərindən versəm, problem yaşaya bilərəm. Amma mən adətən elə eləmirəm. ID-ləri sırf JavaScript üçün istifadə edirəm. CSS klasları isə CSS üçün. Bu mənim öz şablonumda, yəni belə deyək, özüm belə etmək istəyirəm və həmişə də bu şablonuma uyğun hərəkət edirəm. Bu günə qədər də problem çıxartmayıb. Rahatam ki, JavaScript-dəyəmsə ID-lərə dəyməliyəm, klaslara dəyə bilmərəm. Və CSS-dəyəmsə də klaslar üzərindən işlədiyimi bildirirəm. Aydındır? C1 adında bir ədəd klas yaradıram. C1 adında bir ədəd klas yaratdıqdan sonra gəlib birinci səhifəmi run eləyə, görək nə var səhifəm. Görək. Tamam. Boş adi ağ səhifədir, görürsünüz. Adi ağ səhifədir, görürsünüz. Görürsünüz. İndi mən gələcəm, buradakı divə xüsusiyyətlər verəcəm. Divimiz necə olsun? Mən çalışacağım bir tapşırığı, yəni öyrədəcəyimiz kodu bir kiçik bir şablon üzərindən izah edeyim və sonda nəsə əldə olunsun. Elə təkcə div yaza-yaza getmək istəmirəm də. Onun üçün nə edirəm? Gəlirəm, başlayıram ilk olaraq tegmə, div elementimə uzunluq verirəm. Div element, gəlin bunu div eləməyə. Bu klasları, klas məntiqin başa düşdüyüz. Navigator üzərindən getmək istəyirəm. Navigatorumu indi təyin edəcəm. Sonra içərisində sectionlar, sonra artikllar. Bir ədəd navigator yaradıram. Burada mənim menyularım olacaq. Saytımın menyuları olacaq. Aydındır. Və navigatorun içərisinə yazıram A, Pref, DS qoyuram bura. Hələ ki, DS. Və bura yazıram Home. Sonra bir də kopyalayıram. Kontakt. Bir də kopyalayıram. Nə yazım bura? Başqa nə olur? Home-dan sonra info. Start. 3 ədəd baxın. Bir ədəd tegim var. Hansı ki bu tegin içərisində navigator tegidir. Navigator tegimin içərisində 3 ədəd menyu varım. Aydındır. İndi gəlirəm, başlayıram elementlərimi aparmağa. İlk olaraq navigatora ölçü verəcəm. Yəni uzunluq və hündürlüyü verəcəm. Gəlirəm, yazıram nav, navigatoru seçirəm. Navigatoru seçdikdən sonra birinci başlayıram. Width, bu nədir? Hündürlüyüdür, düzdürmü? Üzr istəyirəm, uzunluğudur da, genişliyi. Nə qədər? İstəyirəm, tutaq ki, 90% olsun. 90% olsun. Hündürlüyü bir də nə qədər olsun? Tutaq ki, olsun 50 piksel. Aydındır. İndi gəlin, bunu yoxlayıq. Və bir də background verəcəm. Background, color. Tutaq ki, olsun qırmızı. Red.
Baxaq görək bu nədir? Hansı formadadır? Baxın, mənim navigatorum burada görsəndir. Görürsüz? Navigatorum burada görsəndir. İndi bu navigatorumun, baxın, ölçüləri çox böyüdür. Də görürsüz mü? Məsəl üçün, mən istəyirəm ki, navigatorumun maksimum arta biləcəyi, mən bura 90% vermişəm deyə, ölçü nə qədər uzanarsa uzansın, bu 90%, məsəl üçün, böyük proyektorda baxsam belə, proyektorun 90%-ini. 90%-ini, bəli. Bəli, amma mən indi istəyirəm ki, bu navigatorun bir maksimum və minimum dəyərlər olsun, yəni uzunluğunun maksimum və minimum dəyərlər olsun. Bunu necə edirəm? Yazıram maksimum width, bu nə qədər olsun? Tutaq ki, 300 piksel. Aydındır. Bir de indi buna minimum değerler vereceğim. Baxın, ölçü nə qədər artırsa artsın. 300 eləməyik bunu, 500 eləyək. Görəcək siz nə demək istəyirəm. Ölçü 500-ə qədər artana qədər 90%-ı tutur. Baxın, görürsünüz hal-hazırda 500 deyil də ölçü, düzdür mü? 90%-ı tutur. Ama 500-ü keçdikdən sonra daha böyümür. Görürsünüz bura, fikir verə bilirsiniz. Baxın, böyüdürəm, baxın, böyüyə-böyüyə gəlir. 500-dən çox olan duşa artmır daha. Görürsünüz? Bəli. Aha, indi bunu biraz da qalaraq göstərmək üçün bunu biraz artırmağımız daha yaxşı olar. Əsasən responsiv sistemlərdə istifadə edirik. Bunu baxın, 600 piksel elədim, düzdür mü? Kiçilir. 600 pikselə qədər böyüyə-böyüyə gəlir. 600 pikseldən böyüyü oldu, artıq böyümür. Görürsünüz tegin uzunluğu. Çünki nə demişəm? Demişəm ki, tegin maksimum 600 pikselə qədər qalxa bilər. Aydındır. Bu da tegimin şişib ekran ölçülərinin daşmamasına səbəb olur. Bir də bunun var minimum dəyəri. Minimum dəyəri, minimum edir. Deməli, width. Minimum width nədir? Bu, deməli, misal üçün 200 piksel. 200 piksel. Məsəl üçün, mənim saytım, ola bilər ki, elə bir yerdə olsun. Elə bir yerdə olsun. Misal, minimumu götürürəm buradan. Yazıram 20%. Baxın, 20%. Və ekranı kiçildirəm. Baxın, ekranı kiçildirəm. Ekranın 20%-ını tutdu. Görürsünüz? Görünür ekranı hazırda. Connection'da problem. Alo. Alo. Ses gəlir. Aha, gəlir, bəli. Baxın, nə elədim bura? 20% bu, biliriz bunu, 20% elədim və indi mən belə bir əməliyyat aparıram. Bu 20%-i görək nə formada görsən. Görürsünüz, ekranımı kiçiltdim 20%. Artır ta ki 500-ə qədər, 500-ə, 600-ə çatandan sonra isə daha böyüməyəcək də biz bunu bilirik, düzdür mü? Bir də minimum verirəm. Minimum uzunluq verirəm ki, 200 piksel. Və artıq mənim tegim nə olursa olsun 200 pikseldən də kiçilmir. Yəni, daha 200 pikseldən aşağıya kiçilmir. Bunu götürək, ekranın vəziyyətinə baxaq. Baxın, ekran tutaq ki, də 100 piksel idisə, hal-hazırda 100 piksel idisə, 100-ün 20% 20 piksel eləmir. Hal-hazırda 20 piksel olub da mənim bu ekranımın ölçüsü. Amma mən buna deyəndə ki, bunun minimum ölçüsü də 200 piksel olsun, artıq 200 pikseldən də aşağıya sıxılmır. Aydındır. Baxmayaraq ki, mən buraya 20% yazmışam. 300 eləsən, biraz artacaq. Bu minimum və maksimum dəyərləri təyin etmək üçün də əsasən responsiv sistemlərdə istifadə olunur. Misal üçün, mobil cihazlara keçəndə ölçü kiçilə bilər. Də? Misal, siz ölçüyə 20% vermirsiniz. Amma ölçü mobil cihazda o qədər kiçilir ki, düşür 10 piksel falan. Amma sizin təqvizində maksimum, minimum uzunluğu 300 piksel olmalıdır ki, saytınız dağılmasın da. Düzdür mü dizayn? Yəni, bir minimum və maksimum var. Onu bu formada təyin edə bilərsiniz ki, mənim saytımın, yəni mənim teqimin ölçüsü 200%-dan daha 200 pikseldən kiçik olmasın. 200 burada simvolikdə 600, 500, 400 istədiyiniz qiyməti verə bilərsiniz. Və 600 pikseldən də böyük olmasın. Bu şəkildə belə bir tənzimləmə əməliyyatı apara bilərsiniz. Bunu başa düşdünüz bu proseduru? Bəli. Bu bildiz nəyə harda istifadə olunur əsasən? Əsasən responsiv sistemlərdə istifadə olunur. Yəni, böyük və, mobil və web saytlarda da, yəni mobildə sayt dizaynı dağılmasın, web saytda, proyektdə də verəndə, proyektora da verəndə çox böyük, açılıb çox böyük, belə deyək də, bərbat vəziyyət alınmasın deyə bundan istifadə edirik. Aydındır? Bəli. Deməli, hündürlüyün də eyni minimum və maksimum dəyərlər hündürlüyü üçün də keçərlidir. Yenə də minimum hündürlüyü, yəni eyni qaydada keçərlidir. Mən tutaq ki, bura 20% versəm, tutaq ki, yenə də 20% versəm və desəm ki,
minimum hündürlüyü bunun ola bilər 200 piksel, maksimum hündürlüyü ola bilər 500 piksel. Maksimum hündürlüyü de ola bilər 500 piksel. Bu nə deməkdir? Yenidə bu dəfə deyəcək ki, şaquli xətt üzrə mənim teqim 200-dən aşağıya, yəni 200-dən kiçik olmayacaq və şaquli xətt üzrə 500-dən də böyük olmayacaq. Bu əməliyyatı deyəcək teqimiz. Aydındır. Və 500-ə gələnə qədər isə teqimin ölçüsü böyüyəcək. İstədiyimiz kimi böyüyəcək. Gəlin yoxlayaq, bunu necə eləyək? Ctrl D. Bunları kopyalayaq. Görə, biraz da kopyalayaq. Qo, biraz teqimiz. Bunu indi qaytaracağım ama geriyə. Sadəcə kopyalayıb sizə göstərmək istəyirəm. Baxın, 500-ə qədər böyüyür. 500-dən sonra da görürsünüz, 500-dən sonra artıq teqim qırmızı tərəf mənim teqimdir. Teqim böyümür. Amma elementler içərisində yazılır da yenə. İndi o yazmanın, daşmanın qarşısını necə alacaq? İndi onu irəliyən mövzula dərsimizdə izləyəcəm. Bu dərsimizdə var o mövzula. Daşanda tek, yəni bu formada daşırsa nə baş verir? Yəni onun qarşısına necə keçə bilərik, onu deyəcək. İndi gördünüz, minimum 200 oldu, maksimum nə qədər oldu? Maksimum da oldu 500. Və 500-ə qədər teqimin ölçüsü böyüdü, 500-dən sonra isə artıq teq böyümədi, amma içərisindəki elementler qaldı. Onu da qarşısını almağı indi növbəti dərsimizdə bir də deyəcəm. Növbəti yox da indi birazdan mövzularımız irəlilədikcə görəcək onları. Navigatorumu düzəltdik, düzdür mü? Gəlin bunları kommenta alaq. Bunun deməli minimum 20 piksel, 50 piksel eləyək. Maksimum da deyək 70 piksel. Yəni 50-dən kiçiyi, hündürlüyü 50-dən kiçiyi, 70-dən də böyük olmasın. Aydındır. Bu mənim navigatorum. İndi gəlin biraz da navigator içərisində oynayaq. Navigatorun içərisində yazıları mərkəzi gətirmək istəyirəm. Necə eləyəcəm? Text Align Center. Keçən dərsimizdə yəqin ki yadınızdadır da. Text Align Center. Yazı gəldi mərkəzə. İndi mən istəyirəm ki navigatorumun bu yazıları middle olsun. Yəni düz mərkəzdə olsun. Görürsüz yuxarıdadır. Bunu necə eləyə bilərəm? Line Height. Sətir hündürlüyü. Bu nə qədər olmalıdır? Verilən hündürlüyü qədər. Yəni, teqin hündürlüyü nə qədərdirsə, onun qədər. 50 piksel də biz daha hazırda, düzdür mü? Bə. 50 piksel, okey. Çünki minimumu götürülüb də, əsas referans. Görürsünüz, yazı düşdü mərkəzə, aydındır. İndi keçək. Navigatorun içərisindəki A-lara xüsusiyyətlər verək. Mən bunun fontu ilə oynayacağım. Font size. Biraz böyüdürəm. 18 piksel. Çox böyük olmadı. Yox, yaxşıdır məncə. Colorundan oynayın biraz bunun. Color. Qırmızı rəng yormur sizi? Xeyr. İstəsən onu biraz açıq rənglə də əvəz eləyə bilərik. Bilirsiniz də bu palitranı necə açırıq? Ctrl A, E düyməsi ilə. Y. Ctrl E düyməsi ilə açırıq o palitranı. Baxın, bu mənim nəyim? Navigatorum. Görürsünüz? Navigator, indi mən bu yazıların arasında məsafə vermək istəyirəm, indi onu göstərəcəm sizə. Yəni, yazıların ətrafında necə məsafə verə bilərik. Və maksimum və bir də bunun text decoration, altdakı rəngi, yəni altda xətt var ya bunların, hər birinin altında xətt var da, düzdür mü? İndi text decoration-ı kommenta alım, görəcəksiniz, baxın, altda xətt var, görürsünüz? Aha. İndi o xətti yoxa çıxartmaq üçün text decoration-a non verirəm. Yəni, yoxdur. Görürsünüz, xəttlər yoxa çıxdı. Aydındır. İndi, bu yazıların, bu yazılara bir-birinin arasından boşluq verəcəm. Daha doğrusu, bir-birinin arasında yox, yazıların içərisindən bir məsafə verəcəm. Məsəl üçün, soldan da məsafə verəcəm, sağdan da məsafə verəcəm, hər bir A-ya. Bunu necə eləyirəm? Bunu etmək üçün biz istifadə edirik padding-dən. Bu təzə atributdur. Bugünkü dərsimizin mövzusudur. Gəlin belə eləyək. Padding. Təkcə paddingi izah eləmirəm. Birinci padding left izah eləyirəm. Gəlin bunlara background verək. Background color. Baxın. Background verməyək. Elə göstərəcəm. Başa düşəcəksiniz. Padding left. Yəni, soldan məsafə. Cell padding yadınızdadır. Tablolarda. Tablonun içərisindən məsafə verirdi. Tablo xananın içərisindən məsafə verirdi. Tablolar keçəndə yadınızdadır. Tablolar. Allah.
Səs kəsilmişdi. Alo. Bəli, bəli, indi gəl, bəli. Tablolar dərsində biz self padding keçmişdik, yadınızdadır o? Aha. Neynirdi? Tablonun içərisindən məsafə verirdi, düzdürmü? Aha, bəli, bəli. Bu da, bu da. Baxın, padding də eyni ilə self paddingin işini görür. Yəni tegin, yəni A teginin içərisindən məsafə verir. Gəlin A teginə background color verək. Baxın, background color hansı rəng olsun? Bu rəng olsun. Baxın, yaşılın müəyyən bir çaları verdim bura. Baxın, A'ların xüsusiyyətlərinə baxın. Görürsünüz A tegi. Görürsünüz. İndi mən bu A teginin içərisindən sol tərəfdən məsafə verəcəm. 5 piksel. 5 piksel. Baxın, soldan 5 piksel məsafə verdi hər bir A teginə. O 5 pikseli tam görmək üçün biraz artırıram. 20 piksel eləyirəm. Daha yaxşı görəcəksiniz. Baxın, hər bir A'nın soluna baxın. Görürsünüz. Bəli. Bu nədir? A'ya 5 piksel məsafə verdim. İçəridən, A, tegin içərisindən məsafəni vermişim. Çöldən yox. Bu da, deməli, içəridən verilən məsafələr də normal olaraq, məntiqi olaraq nə edəcək? Tegin ölçüsünə təsir eləyəcək də, düzdürmü? Bəli. Məsəl üçün, bayaqları tegin ölçüsü 30 idisə, indi 5, 20 piksel də artıb, olub 50 piksel. Düzdürmü? Bu normal bir yağışma tərzidir. Yəqin ki, bunun fərqindəsiniz. Tamam. Sonra padding right. Sağdan məsafə vermək istəyirəm. Bunu da verirəm 20 piksel. 20 piksel. Baxın, sağdan görün nə nədir? Sağdan da 20 piksel verdi. Görürsünüz? Bəli. İndi yuxarıdan və aşağıdan məsafə verin və daxili məsafə. Bunlar adlanır daxili məsafələr. Yuxarıdan məsafə nədir? Padding top. Nə qədər? 5 piksel, 10 piksel. Baxaq. Görürsünüz, yuxarıdan 10 piksel məsafə verdim, gördünüz? Bəli. İndi bir də aşağıdan məsafəni necə veririk? Padding, bottom. Bu neçə piksel olsun? Bu da olsun 10 piksel. Baxın, aşağıdan da 10 pikselli bir məsafə vermiş oldum, görürsünüz? Və normal olaraq da tegimin ölçüləri avtomatik böyüdü. Üzdü mü? Bəli. Aha. İndi nə edəcəm? Bu yuxarıdan olan məsafə ilə aşağıdan olan məsafəni bir də azaldacağım. Paddingi ayrılıqda təyin etmək olur. Baxın, padding left, padding right, padding top, padding bottom. Düzdür mü? Bu şəkildə təyin etmək olur. Bir də bunları tək sətirliyi təyin etmək olur. Bunu necə eləyirik? Padding. Padding misal üçün 10 piksel. Bu bilirsiniz nə edəcək? Hər tərəfdən 10 piksel verəcək. Baxın, görürsünüz? Hər tərəfdən 10 piksel məsafə verdi. Gəlin bunu komenti alaq. Yuxarıdan, aşağıdan, soldan, sağdan. Hər tərəfdən görürsünüz 10 piksel məsafə vermiş oldu. Aydındır? Bəli. Sonra paddingin, bu komentlər yəqin ki, bilirsiniz də, heç bir işə yaramıyor. Tegi reaktiv edir. Paddingin bir də var, deməli, dörtlü yazılışı. Yəni padding, baxın, 10 piksel, boşluq, 20 piksel, boşluq, 5 piksel, boşluq, 25 piksel. Bilirsiniz nə edəcək? Yuxarı, sağ, aşağı, sol. Sağ əqrəbi istiqamətində. Baxın, yuxarıdan 10 piksel, sağdan 20 piksel. Görürsünüz? Dedim, yuxarıdan 10 piksel, sağdan 20 piksel, aşağıdan 5 piksel, soldan 25 piksel. Görürsünüz? Bu formada da, bu formada da biz tək sətrə, yəni padding verə bilərik. Yəni tegə yuxarıdan, aşağıdan, sağdan, soldan boşluqlar verə bilərik və paddinglə verilən boşluqlar nə edir? Tegin ölçüsünü dəyişir. Aydındır? Bəli. İndi deməli mən bunu komentə alıb digərini aktiv eləyirəm, komentdən aktiv eləyirəm, yuxarıdakı bunlar qalsın. Aydındır? Bu formada deməli menyu düzəltdim. Menyumuza da elementlər verdim. Niyə bu maksimum artmır? Hə, çünki mən burada 20% vermişəm. Bu 20%-i biraz artırım da yaxşı deyil. 80%, 90%. 90%. Biraz böyüsün. Aydındır. Elementimin 90%-ını tutur və 60 pikseldən, 600 pikseldən də yuxarıya qalxmır. Görürsünüz? Tamam. İndi keçək növbəti əməliyyatları aparmağa. Deməli, mən nə edim? Elementimə sağdan, soldan, içəridən boşluq verməyi öyrəndim elementlərimə, düzdür mü? Elementlərimə boşluq verməyi öyrəndikdən sonra gəlirəm. A'nın üzərinə gələndə, hansı A'nın üzərinə gələndə, bu A'ların üzərinə gələndə arxa fonun rəngini dəyişmək istəyirəm. Bunu necə eləyəcəm?
Gəlirəm yazıram. Navigatorun içərisindəki A-nın, baxın, 2 nöqtə power. Düzdürmü? Və yazıram background color nə rəng olsun? Tutaq ki, çəhrayı olsun, misal. Bir də color nə rəng olsun? Color necə olsun? Olsun bu formada. Belə bir rəng olsun. Baxın, hansı A-nın üzərinə gəlirəmsə, onun background color-u və color-u dəyişmiş olur. Görürsünüz? İstəsəm mən bunun, istəsəm bunun uzunluğunu da dəyişə bilərəm. Hündür, uzunluğu olsun, tutaq ki, 70. Yox, uzunluğunu indi dəyişməyək. Gəlin paddinglərini dəyişək. Padding left nə qədər? Bayaq nə qədər idi? 20 idi. Bu dəfə olsun 30 pixel. Padding right olsun yenə 30 piksel. İstədiyi uzunluğun hündürlüyünü də artıra bilər. Ya, prosto mən indi misal üçün paddingini artırdım ki, baxın, görürsünüz? Görə bilirsiniz? Tegin üstünə gəldiydi, avtomatik tegin paddingi dəyişir. Yəni, istədiyim xüsusiyyətləri burada versəm, baxın, buraya istədiyim xüsusiyyətləri versəm, tegin avtomatik ölçüləri, rəngi falan hər şey dəyişmiş olacaq. Aydındır. Bu bir növ keçən dərsimizə bir növ belə deyək də, həm də keçən dərslərimizi təkrar eləyə-eləyə yazırıq da bunları, dərslərimiz, indiki dərslərimiz. Aydındır. İndi keçək. Teglərimizin özlərinin arasında necə boşluq verə bilərik, bunu göstərək. Məsələn, A teginin içəridə məsafələri var, çox gözəl. Bir də A teglərini mən istəyirəm öz aralarına məsafə verim. Baxın, bunların istəyirəm ki, kənardan, yəni çöl tərəfdən, bu çöl tərəf var, görürsünüz bura. Buradan məsafə verim. Bunu necə eləyirəm? Bunu etmək üçün mənim xüsusi bir CSS komandam var ki, adlanır margin. Yenə də left, right, top, bottom və tək yazılışı var. Deməli, margin left. Deməli, nə qədər? 30 piksel. Baxın. Hər birinə sol tərəfdən nə qədər məsafə verdi? Baxın, buna da soldan məsafə verib 30. Buna da soldan 30 verib. Buna da soldan 30 verib. Aydındır. İndi margin right sağdan verək 40 piksel. 40 piksel. Baxın, indi iki teq arasında nə? Baxın, sağdan da 40 piksel verib. İndi siz mənə deyə bilərsiniz, bu pik bununla bunun arasında, bəli, 70. Çünki 30 bunun var zaten, 70 də bu birisinin də. Aydındır, bəli, toplanmış oldu. Yuxarıdan boşluq vermək üçün margin top. Bu sesi səsində çətin mövzu deyil ya. Sadəcə, indi mən ola bilər də bəzən sizə bəlkə qarışıq gələr, amma məncə hələ indiyə qədər çətinliyi olmamalı bu mövzunun, düzdürmü? Mən elə düşündüm ən azından, bəlkə də yanılıram. Yuxarıdan nə qədər verdim? 10 piksel. 10 piksel azdır. Verək 30 piksel. Baxın, yuxarıdan 30 piksel verdim. Görək. Margin top. Harada? Displeylərində də çox güman problem, bir dəqiqə. Çünki display inline olanda inline block. İndi düzəldi. Display inline olanda bilsiniz nə olur? Display inline olanda bəzən problemlər yaşayırıq. Onun üçün mən bunu displayını dəyişdim. İndi deyəcəm display nədir? Yəni, inline block elədim ki, ölçüsü nə qədərdirsə onu görsün. Çünki soldan, sağdan məsafə verir, amma yuxarıdan məsafəni görməsi üçün. Çünki bu inline-dir axı. Inline teglərdə yuxarıdan məsafə arta bilmir. Nəyə görə, səbəb nədir? Çünki inline teg zaten içərisindəki content qədər yer tutur, düzdürmü? Solda bir element var, sağda bir element var. Bu dəyişə bilir. Amma yuxarıda element olmadığına görə və inline element, yəni inline tegimizdə özündən yuxarıda məsafə yer ayırmadığına görə, yəni inline teglərin belə xüsusiyyəti var da, hansı sətirdədirsə kontenti qədər yer tutur. Yəni yuxarıdan məsafə qəbul etmir, düzdürmü? Ona görə bu yuxarı məsafəni görmədi. Bu yuxarı məsafəni yuxarıdan və aşağıdan məsafəni təyin etmək üçün bunu bir də aşağıdan məsafəsini yazaq. Margin button 30 piksel
Deməli, aşağıdan olan məsafəsi de 30 piksel şeklinde təyin etdim. Ama indi bunu yuxarıdan ve aşağıdan olan məsafələri alıram, yerleştirirəm navigatorun içərisinə. Görəcəksiniz indi nə baş verir orada. Baxın. Yuxarıdan məsafəsinə baxın. Tegin yuxarıdan olan məsafəsini görürsünüz. Tegim düşdü aşağıya. Bu 30 piksel aşağıya düşdü. Səbəb nədir? Çünki navigator tegi hansı tiplər? Teglər sinifinə daxildir. Blok tipli teglər. Düzdür mü? Blok tipli teglərdə özündən yuxarıda boşluq ayırır. Düzdür mü? Özündən yuxarıda boşluq ayırmağa icazı verdiyimizə görə bu mərcinləri o, qəbul elətdirə bildik. Aydındır. Mən eğer tegin yuxarı tərəfinə, yəni ki çöldən, içəridən yox. Çöldən mən tegə məsafə vermək istəyirəmsə, bunu mərcin vasitəsilə eləyirəm. Top bottom tərəf də indi soldan, sağdan, yuxarıdan, aşağıdan şəklində də tərəfləri müəyyən eləyə bilirəm. Aydındır? Bəli. İndi bunu qaytaraq geriyə, bir də paddingin, marginin tək yazılışı var. Marginin tək yazılışı budur və 30 piksel yazsam, 30 yazmayayım bura, 70 yazın, tutaq ki. 70 piksel. Bu hər tərəfdən mərcim verəcək. Baxın, görürsünüz. İndi yer çatmadığına görə düşdü bir sətir aşağıya. Onun üçün 70 azaldım biraz. 30 piksel eləsəydi başa düşə bilərik. Baxın, hər tərəfdən 30 piksel hər tərəfdən də 30 piksel məsafə ayırdı. Görürsünüz. İndi bu iki tegin arasında nə qədər məsafə var? 70 piksel. Yox. Baxın, hər tərəfdən 30 piksel dedimsə, artıq bunlar düşdü askıya. Baxın, bunlar düşdü askıya. 60 piksel, bəli. İndi mərcinin bir də dörtlü yazılışı var. Mərcin, yenə də nə? Yuxarı, yəni 10 piksel, top, sağ, sağ dəqrəb istiqamətində gedəndə necə olur? 30 piksel, aşağı, bir də tutaq ki 10 piksel. Bu 10 pikseli mən atıram da bunları. İstədiyiniz rəqəm verə bilərsiniz. Bir də sol tərəf. Tutaq ki, bu da olsun 30 piksel. Bu şəkildə də təyin edə bilərəm. Yenə də iki tek arasındakı məsafə nə oldu? 60 piksel olmuş oldu. Aydındır? Bəli. Tamam. Bu mərcinlər bir də bir şey deyim. Mərcin paddingdən fərqli olaraq elementin ölçüsünə təsir etmir. Hansı elementin? Yəni tətbiq olunduğu elementin. Hansı elementə tətbiq olunub? A-ya, düzdürmü? Navigatorun içərisindəki A-ya tətbiq olunub. Deməli, navigatorun içərisindəki A-nın ölçüsünü artırmayacaq. Aydındır. Amma təbii ki də navigatorun özünün ölçüsünü artırma ehtimalı var. Tutaq ki 30 piksel, 30 piksel bir gördünüz navigator daşa bilər. Yəni indi mən burada minimum maksimum şəklində dəyərlər vermişəm deyə bu mənə heç bir problem yaşatmır. Amma mən bu maksimum dəyəri götürsəm və bura yazsam, bunu yazsam, minimum dəyəri görürsünüz orada. 300 piksel, düzdür mü? Bir dəqiqə. Başlanğıcı olaraq, tutaq ki, bura verək 30%. 70%. Yox, bunu qaytaraq geriyə. Bunu bundan komment olaq, görək. Blok tipli tegidi, indi bunu dəyişim, displayini dəyişim, göstərəcəm, bir dənə display dəyişim, display, inline, blok, tegin tipini dəyişirəm də, çünki bayaqları bütün sətri götürmüşdü. Görürsünüz indi, navigatorun ölçüsü bu qədər oldu, düzdür mü? İndi mən gəlirəm, mərcinləri artırıram, mərcini artırıram, deməli, sağ budur da, düzdür mü? Bunu eləyirəm 70, 100 eləyirəm hətta, bunu da eləyirəm 100. Baxın. Tegimin ölçüsü görürsünüz, böyüdü avtomatik. Gördünüz? Bu nədənə qaynaqlandı? Deməli, mərcinlər tətbiq olunduğu tegi, yəni A-nın xüsusiyyətlərini dəyiş, yəni A-nın ölçüsünü dəyişməsə də, amma bu A-ların hər biri də navigatorun içərisində olduğuna görə navigatorun ölçüsünü dəyişmə ehtimalı var. Düzdür mü? Çünki bir qutu təsəvvür eləyin. Qutuya deyirsən ki, sağdan yerləş. Sağda, məsəl üçün, 5 santimetr sağa gəl. Qutunun öz ölçüsü dəyişmir ki, amma qutu nəyin içərisindədirsə, qutu bir qutunun içərisindədirsə, deməli, içərdəki qutunun ölçüsü dəyişəcək, düzdür mü? İndi burada, deməli, A-lar navigatorun içərisindədir. A-ları sağa sürüşləyəndə, A-lar deməli, necə qəbul eləyir? Deyir, sağa gəlirəm. Sağa gələndə A-nın öz ölçüsü dəyişməsə belə,
Amma navigatorun ölçüsü normal olaraq dəyişməlidir. Düzdür mü? Tamam. Bunu qaytaraq yerinə. Bu inline bloku falan da qaytaraq əvvəlki vəziyyətinə. Bu formada elementlərimi təşkil edib yaradıram. İndi qaldı növbəti əməliyyat. Merging və paddingləri başa düşdünüz mü? Bəli. Çətinlik yoxdur ki? Xeyr. Aha, tamam. Deməli, bunu da alıram komentə. Bunların ikisini alıram komentə. Bunları aktiv edirəm. Normalde mən bu şəkildə yazmağı üstün tuturam. Bu şəkildə. Çünki hər tərəfi istədiyim formada belə deyək də hakimliyi əldə edə bilirəm. Aydındır. Mərcinlərin bir dənə kiçik bir sirrini deyim sizə. Baxın, teqi görürsünüz bu teqi. Bu teq, mən indi istəyirəm ki, bu navigator mərkəzə düşsün. Navigator mərkəzə düşməsi üçün burada olan hissəni, baxın, ruskanı götürək, başlayaq çəkməyə. Görürsünüz, yerdə qalan hissəni bölməli iki yerə, düzdür mü bu hissəni? Bölməli iki yerə. Tutaq ki, 300 budursa, tutaq ki, 300 də buradır, düzdür mü? Soldan və sağdan bunu götürüb 300 piksel sağa, sola doğru yerləşdirsə, mərkəzə gələcəkmi bu? Düzdür mü? Mərkəzə gələcək də düzdür. Yəni, yerdə qalan hissəni iki yerə bölüb, bunun sol tərəfinə alınan dəyəri sol tərəfə versəm, bu mərkəzə gəlmiş olacaq da, düzdür. Gəlin bir dənə baxaq. Clear. İndi baxaq bir dənə. Baxın, gəlirəm o navigatordur da, düzdür mü? Navigator teqidir, düzdür mü? Nav teqidir. Nava deyirəm ki, margin left. Yerdə təxmini 600 piksel bir şey, element qalıb. 600-ün yarısı nə qədərdir? Yəni, baxın, bura 600 pikselə, 600 dolma, 700 piksel burada məsafə qalıb. Görürsünüz? Bə. Çünki bu özü 600-dürsə, bu da 700 olar da yəqin ki. Mən 600 qəbul eləyirəm. 300 sağdan buna məsafə versəm, bu təxmini mərkəzə düşəcək də, düzdür mü? Margin left 300 piksel. İndi belə bir əməliyyat aparlar. Baxıq görə mərkəzə düşdü mü? Bəli, mərkəzə düşdü. Deməli, mən teqlərimi mərkəzə çəkmək istəyirəmsə, blok tipli teqlərimi mərkəzə çəkmək istəyirəmsə, nə etməliyəm? Onun soluna və yaxud da sağına xüsusiyyətlər, yəni boşluqlar verməliyəm. Düzdür mü? İndi belə bir şey deyim. Verdiyim bu 300 piksel sizcə düzgün yanaşmadı mı? Məncə, düz olar. Amma məncə yox. Normalda düzgün yanaşma deyil. Böyük ekranlarda bu düzgün yanaşmadır. Amma gəlin bir də mobil ekranında baxaq buna. Ya da kiçik ekranda baxaq. Baxın. Ekranı kiçildib mobil görünüşə keçirəm. Baxın. Mobil görünüşə keçdiyi də. Mobil hanı burada. Responsiv görünüşə keçək də. Baxın ekranı. Görə bilirsiniz buranı. Buranı görə bilirsiniz. Görürsünüz. 300 piksel yenə də boşluq verib, amma ekranım 293 piksel olduğuna görə uzunluğu. Neyini? Qıraqdan daha doğrusu məsafəni artırıb. Baxın, biraz da böyüdə görəcək sistem olaraq. Buradan nə olursa olsun, nə olursa olsun, bu sağdan 300 piksel, soldan 300 piksel məsafə verir, düzdür mü? Soldan 300 piksel məsafə verdiyinə görə bayaqları yerdə 600 piksel qalmışdı. Yəni, 1200-ün, 600-ün istifadə eləmişdi, 600-ü qalmışdı da, düzdür mü? Bu 1200-dür, oxşu ekran. 1200-dür. Aha, buyurun. Piksel yerinə faiz verək. Faiz yox. Onu işə başlayıb belə bir əməliyyat aparıq. Deyirəm ki, margin left auto. Sonra deyirəm, margin right auto. Soldan və sağdan avtomatik dəyər ver. Baxın indi. Bura baxın. Soldan və sağdan avtomatik dəyər verəndə görürsünüz, ekranı kiçildi belə. Nə yazdıq biz buna görə? Dedim ki, soldan avtomatik auto dəyər, sağdan avtomatik dəyər. Və bu nə nədir? Yerdə qalan məsafəni, yəni yerdə qalan ölçünü nə qədərdirsə də indi. Tutaq ki, 650 qalıbsa, böldü iki yerə, yarısını sağa, yarısını sola verdi. Aydındır. Yəni, obşi ölçüdən istifadə olunan ölçünü çıxdı. Alınan dəyəri böldü iki yerə, yarısını sağa, yarısını sola verdi. Faizlə eləyə bilərsiniz.
Amma faizlə etmək yerinə, bunu, yəni faizdə siz təbii ki hesablama eləməlisiniz də 300% sağa, 400% sola. Məsələn, burada siz belə bir əməliyyat apara bilərdiniz. Tutaq ki 90%-dir. Misal baxın bunları alıram kommentə. Bunu da alıram kommentə hər iki dəyərini. Auto-nu yığışdırıram burdan. Auto-nu yığışdırıram. Belə bir dəyər almışıq tutaq ki 90%. Görürsüz? Burdan 5 piksel. İndi deməli sağa 5% versəm, margin left. Margin left 5% versən 5% tutmuş olacam da dəyəri, düzdürmü? Yenə də mərkəzi çəkmiş olacam. Amma orta yüzə piksel girəndə, misal üçün gəlin bu faizlə vermişik, amma mən bir də maksimum və minimum dəyərləri ortaya salıram. Baxın. Maksimum və minimum dəyərləri qoşuram işin içinə. Baxın, 10% boşluq verdi, amma mərkəzi gəlmədi. Nəyə görə? Çünki ekranımın ölçüsü 90% deyil. Ekranımın ölçüsü 90%-dir. O halda ki maksimumu, yəni ekranımın maksimum ölçüsü 600-dən kiçik olsun. Aydındır? Və 600-dən böyük olandaysa o hesablamamı itirirəm mən. Onun üçün bunun ən yaxşı yolu budur. Deməli, sağdan və soldan avtomatik ölçü ver. Avtomatik bu şəkildə təqim nəyinədir? Mərkəzi doğru çəkilmiş oldu. Okey? Tamam, indi keçək digər əməliyyatlara. Digər əməliyyatlarımız görək nədir? Navigatorumuzu, teqimizin, yəni saytımızın navigatorunu düzəltdi. İndi saytımızın içərisində sectionlar yaradaq, bölmələr. Section. Və sectionımızın içərisində də artikllar olsun. Baxın, artikl. Artikların içərisində də olsun bir dənə H1. H3 adına verək başlıq. Bir dənə də olsun P. Bu da olsun məqalə. Gəlin bu məqaləni də elə buradan kopyalayıb götürüm. Baxın, məqaləni də elə PDF-dən kopyalayıb götürdüm. Bu şəkildə. Aydındır? Deməli, nəyim var mənim? Section var. Section içərisində artikl var. Düzdürmü? Aha. İndi mən bu artikılların sayını biraz artırıram. Ctrl-D, Ctrl-D, Ctrl-D. Ctrl-S. Və bunları burada qarşısında oxu işarələri var. Vururam o oxu işarələrini bağlanır. Artikıllarım, bilirsiniz də içində nə var? Birini açıram, açıq saxlayıram. H3 var, P var. Düzdürmü? Görər artikıllarımız anı bu formadadır artikıllarımız. Düzdürmü? Mən indi bu artikllarımızı nə edəcəm? Artikllarıma xüsusiyyətlər verəcəm. İlk olaraq gəlirəm. Section. Birinci başlayıram sectionıma background vermək istəyirəm. Section. Və sectiona background vermək üçün nə edirəm? Birinci sectiona uzunluq, hündürlük verməliyəm də, düzdürmü? Uzunluq verirəm. Nə qədər olsun uzunluğu? Tutaq ki 85%. 80%. 80% zaten belə böyük bir proyekt yığmırıq ki, testava yığırıq da, düzdürmü? Hündürlüyü verirəm. Minimum, gəlin hündürlüyü bu formada verək. Height nə qədər? 50 piksel. 50 olmasın 300 piksel. Ya da bunu belə eləyək. Minimum hündürlüyü. Hündürlüyü vermirəm. Bak, minimum hündürlüyü verəcəm. Tam hündürlüyü vermeyeceğim. Minimum hündürlüğü deyirəm, ne olursa olsun hündürlüğü 200 piksel olsun. Yani 200 pikselden daha kiçik hündürlüğü olmasın. Aydındır. Background color verirəm. Background colorumda belə bir rəng olsun. Belə bir rəng olsun. Görək sectionımı həqiqətən tutdumu? Bəli. Sectionımı görürsünüz. Bu mənim opşi sectionımdır. Görürsünüz. İndi nə edəcəm? Mən bu sectiona Sectionı mərkəzi çəkmək üçün nəyin əməliyəm? Bu çəhrayı olan hissəm. Mərkəzi çəkmək üçün nəyin əməliyəm? Yuxarıda etdiyimiz əməliyyatı baxın. Margin left auto, margin right auto. Səsim gəlir? Bəli. Deməli, mərkəzi çəkmək üçün nəyin ədəyim? Margin left auto, margin right auto şəklində mərkəzi çəkdim sectionımı. Aydındır? İndi nə edirəm? Baxın, istəyirəm bu sectionım yapışsın bu tegə, navigatora. Bunu necə eləyə bilərəm? Bunu etmək üçün navigatoruma mən aşağıdan nəsə vermişəm, xüsusiyyətlər yox.
Deməli, mən section-ıma verirəm. Margin top 0. Çünki ortada bir margin var da, düzdürmü? Nisbətən qalxdı yuxarı, düzdürmü? İndi navigatorumadan, navigatorumada verirəm margin button, baxın. Bunu götürək bir dənə. Baxın bura. Görürsüz elementi. Baxın, bunun bu aradakı məsafənin itməsi üçün iki əməliyyat olmalıdır. Ya deməli navigatorun aşağısında burada məsafənin çıxması üçün iki əməliyyat ola bilər. Bunlardan biri navigatorun aşağısında boşluğun olmasıdır. İkinci section-ın aşağısında boşluğun olması. Yəni section-ın özündə boşluğun olması da düzdürmü? Baxaq bura, əslində H1-in özündə də boşluq var. İndi onu aradan qaldıran kimi görürsüz bunu. Bu xüsusiyyətləri. Bu mən nə edim? Deməli konsolu açdım. Sağ tərəfdə daha doğrusu F12-ni vurdum. Bu düyməyə klik elədim. Gəldim baxıram ki, bu arada boşluq var. İki tegin arasında boşluq var bura. Görürsüz? Bu boşluq nədən qaynaqlanır? Bunu tapmaq üçün teqlərin arasında gəzirəm və mənə deyir ki, H3-ün yuxarısından boşluğu var. Hansı mərcini 18 tam %72 pikseldir. Görə bilirsiniz burada. Mərcin yazılıb, H3-ün kontenti asılıb. Yazılıb 18 tam %72 piksel. İndi mən section içərisindəki H3-ün mərcin topunu götürsəm, baxın. Deməli, bunu necə eləyirəm? Gəlirəm. Section içərisindəki H3. Section içərisindəki H3 yox, daha doğrusu section içərisindəki article-ın içərisindəki H3. Section içərisindəki article-ın içərisindəki H3. Section içərisindəki article-ın içərisindəki H3-ün margin topunu mən yığışdırıram. Baxın, margin top 0. Aha, görürsüz elementləri. Aha. Yapışdı yuxarıya. Çünki nəyə görə? Mən yuxarıdan olan boşluqları yığışdırdım. Aydındır. Bəli. İndi nə edəcəm? Gələk davam eləyək. İndi deyirəm ki, section içərisindəki article section içərisindəki artikllara xüsusiyyətlər verək. Nə deyək? Deyək, uzunluğu olsun tutaq ki 100 piksel. Hündürlüyü olsun 100 piksel. Şey olsun da bu kvadrat olsun. 100 piksel. Aydındır. Bir də background color verək. Background color olsun belə bir rəng. Görürsüz? Artikllara baxın. Görürsüz bu artikllar? Əslində aralarında indi məsafə verəcəm. Hər tərəfindən mərcinlər verəndə daha yaxşı görəcəksiniz onu. Mərcin hər tərəfdən 5 piksel. Hər tərəfdən 5 piksel, bəli. Hər tərəfdən 5 piksel məsafə verirəm artikllara. Baxaq görək. Hər tərəfdən 5 piksel məsafə verdikdən sonra gəlin bunları kommentə alaq. Biləcək hissəsindən nədən gedir söhbət. Bir dəqiqə bunları silim təzədən yazmanda. İçərdəki şeyləri mən kommentə alıram. İçərdəki yazıları. Çünki hal-hazırda mani olur. Birazdan indi o yazıları düzəldəcəm. Baxın, görürsüz artikllarımı. Görürsüz bu mənim artikılım. Artikıllara arxa fon rəngi verdim. Bu başlıqdır. İndi artikılın içərisindəki H3-lər var. H3-lərə mən bir də verirəm. Nə? Color. Color ağ olsun. Color white. Görürsüz H3-ün rəngini ağ elədim. Görürsüz? İndi mən gəlirəm artikılın içərisindəki H3-lərə mən xüsusiyyət verdim, düzdürmü? Bir də deyirəm ki, artikılın içərisindəki nəyə? Digər elementlərə, yəni artikıl içərisindəki P-lərə, H3-lərə vermişəm, rəngi P-lərə rəng verirəm. Artikılın içərisindəki P-lər bu cür seçilir də, düzdürmü? Artikılın içərisindəki P-lərə verirəm white, üzr istəyirəm. Color nə rəng olsun? Belə bir rəng olsun. Bulu rəng. Aydındır. Artikllarım görürsüz bu formadadır. Düzdürmü? İndi mən istəyirəm, burada bu qədər boş yer var. Düzdürmü? Mən istəyirəm ki, o boş yerlər doldurulsun. Başa düşdünüz nəyi deyirəm? Görürsüz burada o qədər boş yer var. Görürsüz? İndi mən o boş yerlərin doldurulması üçün nə etməliyəm?
Gəlirəm artikla bugünkü dərsimizdən biri. Float. Float. Üzdürmə əməliyyatı deyirlər buna. Yəni, bizim elementimizi sürüşdürür sağa, sola və yaxud da hər tərəfə. Baxın, flat non bilirsiniz də heç nə deməkdir də, yəni, heç yerə sürüşdürmə. Yəni, default halı budur bunun. Aydındır. Mən indi deyirəm ki, float left. Ara doğru sürüşsün. Float left. Baxın, sola doğru. Sola doğru sürüşəcək. Görürsünüz? Görürsünüz? İndi bir də deyirəm ki, float right desəm nə olacaq? Sağa doğru sürüşəcək. Bəli. Görürsünüz? Aydındır. Və nə qədər boş yer varsa, nə qədər boş yer varsa bu doldurulacaq və növbəti sətrə lazım olsa növbəti sətrə aşağıdan keçəcək. Gəlin artikulları kopyalayaq. Görək həqiqətən mi aşağı sətrə keçir. Baxın, artikullarım sayını artırdım da yüzlərlə artikl elədim. Baxın, artikullarım görürsünüz. Tek indi daşıb da burada xüsusiyyət niyə daşıb? Yəni baxaq, section-a çünki nə vermişəm? Minimum hündürlüyü vermişəm, background vermişəm. Gəlin bunu götürək və bir şey. Minimum hündürlüyü belə. Minimum hündürlüyü. Height bir də auto. Yəni, əgər height auto bilirsiniz nədir? Hündürlüyün deyirəm avtomatik təyin edə. Yəni, tegimin əgər ölçüləri daşarsa, üzr istəyirəm bunu komentarı. Deyirəm ki, tegimin ölçüləri daşarsa, onun da sən ölçüsünü böyüt. Avtomatik hanım. Artikallar, seksiyonlar, seksiyonları gəldi, xüsusiyyətlər verdik. Peki, yerləşdirdik. Bir dəqiqə. Belə eləyə. Maksimum. Olsun 100 VH. VH bilirsiniz də nədir? Viewport görünən hissə deməkdir. Bu avtomatik niyə böyümədi? Biraz qaranlıq qaldı. Avtomatik böyüməsi lazımdır bunun. Dostu böyümür avtomatik. Səbəb nədir? Biraz azaldıq da 80. Bu formada işimizi görər. Minimumu da qaytaraq yerinə. Minimum 200 piksel, yəni içərisində heç nə element yoxdursa 200 piksel. Əgər elementlər olarsa, yəni adi halda isə nə olacaq? 80 görünən hissənin 80%-nə qədər. Görünən hissə tutaq ki 100 pikseldirsə 80 piksel, 200 pikseldirsə 80%-nə qədər olacaq, 160 piksel olacaq. Aydındır? Sola və sağa doğru da sürüşdürməni öyrəndik, düzdürmü? Bunu mən sola doğru sürüşdürürəm, left sola doğru sürüşdürürəm ki çünki teqlər bu formada düzülür, adətən, düzdürmü? İndi keçək və yer olduqca ta ki yer olana qədər də bu dolu. Teqlər adətən bu formada. Mən sağa doğru göstərmək üçün sürüşdürmüşdüm, amma saytda sağa doğru sürüşmə olmur da, çox vaxtı sola doğru sürüşür də. Yəni boşluq qalan isə sağdan qalır, düzdürmü? Bunu onun üçün mən qaytardım əvvəlki vəziyyətinə. Baxın, left elədim ki, bu sağa doğru sürüşsün. Aydındır. İndi belə bir əməliyyat aparaq. Bu artikulları bağlayıram. Hələ ki, bu artikulları bağlayıram. Sürüşdürmə əməliyyatında bildinizdə, başa düşdünüzdə nə işə yarayır? Üzmə əməliyyatı deyirlər buna. Yəni, nə işə yaradığını bildiniz bu üzmə əməliyyatını? Alo. Səsim gəlir. Gəlir, bəli, gəlir. Üzmə əməliyyatının nə üçün istifadə olunduğunu bildiniz? Bəli. Verilən teqlərin sola və sağa doğru sürüşdürülməsi üçün. Aydındır. İndi gəlin, belə bir əməliyyat aparacağım. Bunları silirəm.
Bunları, bu boşlukları silin burada. Daha doğrusu bura bir tane de boşluk koyayım. Görək hansı formadadır. Bu formadadır. İndi mən. Bu section içərisində bir dənə də section yaratmaq istəyirəm. Baxın. Bunun adı olsun. Səsim gəlir hal-hazırda.